təhsil pulsuz olmalıdır. Pandemiya dövründə isə həm valideynlər çətin vəziyyətə düşdü, həm tələbələr. Onlara ciddi güzəştə qedilməliyik. Ümumiyyətlə, biz axı bu tələbə təhsil almalıdır, oxumalıdır. Bir çox tələbələr gəlir, kirayədə qalır. Bir çox tələbələr evlərindən maddi kömək ala bilmirlər. Yəni, valideynlərə güclə bunların elə o təhsil haqqını çatdırıb verə bilər. Bu tələbə gedib işləmək istəyir, iş də yoxdur. Bəlkə də gedib bir yerdə gedib, bir çox tələbələr var idi, gedib restoranlarda qab yuyurdular, bilmirəm, təmizlik işi ilə məşğul olurdular, ofisiant işləyirdilər. Onlar da bu pandemiya dövründə işləmədi. Bir çoxları şadlıq evlərində işləyirdilər. Yaxşı, bu tələbə özü qazana bilmir, yaşaya bilmir. Bunun gəncliyi, bunun ehtiyacları çoxdur. Oxumalıdır, kitab almalıdır, dəftər almalıdır, gəzməlidir. Bunun da bir xəyalları var, arzuları var. Ancaq ver gəlsin, ver, ver. Gənclər indi təhsil alırlar, heç normal onlara təhsil verilə bilir. Ümumiyyətlə, bizə təhsil səviyyəsi də qalxa bilmir. Mənim bu yeni təhsil nazirinə çox böyük hörmətim var. Mən heç ondan danışmamışam, görüşməmişəm. Emin Əmrullayev doğrudan da bu işin bilənidir. Amma o nəsə edə bilərmi? Axı, onun o səlahiyyətləri yoxdur.